قال الله تعالى في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والعصر إن الإنسان لفي خسر إلا الذين آمنوا وعملوا الصالحات وتواصوا بالحق وتواصوا بالصبر صدق الله العظيم وقال النبي صلى الله عليه وسلم نعمتان مغبون فيهما كثير من الناس الصحة والفراغ صدق رسول الله فيما قال أو قريبا من. Aziz, değerli, mühterem Müslüman kardeşlerim, bu güzel cümle gününün rahmeti, bereketi, mağfireti cümlemizin ve bütün ümmeti Muhammed'in üzerine olsun. Bugünkü hutbemizin mevzusu zamanı düzgün idare etmektir. Aziz değerli kardeşlerim, Allah'a kulluk için yaradılan ve imtihan için dünyaya gönderilen insana sayısız nimetler verilmiştir. İnsanın bu imtihan dünyasında en kıymetli sermayesi ise zamandır. Zamanın ve mekanın Rabbi olan Allah Azze ve Celle Kur'an-ı Kerim'de esre, yani zamana and içerek zamanın insan hayatı için vacibliğine dikkat çekmiş ve insanların daim ziyan içinde olduğunu vurgulamıştır. Ama növbəti ayetlerinde ziyandan kurtulan müstesna kimselerin olduğunu da açıklamıştır. Bəs onlar kimlerdir? Allah Teala zamanın kıymetini bize hatırladan bu kelamında düzgün bir şekilde ve dikkatli dinleyin. Andolsun akşama, zamana. O zamana ki insan ömrünü bihude işlere sarf etmekle, dünyanı ahiretten üstün tutmakla ziyan içindedir. Yalnız iman getirip yaxşı işler görenler, birbirine hakkı tövsiye eden ve birbirine səbirli olmağı məsləhət edenlerden başka. Böyük Kur'an müfəssirlərindən Fəxrəddin Razi Əsr surəsinin təfsirində belə deyir. Bir gün yay ayının qızmar günlərində buz satan birisinin bazara belə bağırdığını eşitdim. Sərmayəsi əriyən bu şəxsə mərhəmət edin. Onun bu sözünü eşidincə, bu söz Əsr surəsinin mənasıdır dedim. Çünkü insana verilen ömür bir buz kimi surətlə əriməkdədir. Əgər insan bunu ziyan eder veya gereksiz yerlere xərcləyərsə, öz xusranına səbəb olar. Onun için Allah Teala Əsr surəsində zamana and içərək zikir edilen 4 əməli işlemeyen insanın dünyada ne işle məşğul olursa olsun hayatını boşa xərclədiyinə və xusranda olduğunu işaret edir. Kurtulanlar ise bu 4 əməli işleyenler ve hayatlarını buna göre qaydasına koyanlar olacaqdır. Değerli kardeşlerim, uca yaradan her canlıya ömrü bir defa bəxş edir ve vaxt yetişdikdə onu geri alır. Her yeni gün geldiği kimi de sona yetir ve ömrümüzden bir gün daha azalır. Qarşıda ise bizi hələ neçə səhərin gözlədiyi de məlum da değil. Buna göre de bəxş olunmuş ömrü layıqınca değerlendirip daha səmərəli çalışmalıyıq. Vaxtı boş keçirməməklə hem mənasız ömür sürmüş olur, hem de ahiret hayatımızı təhlükə altına atırıq. Allah Azze ve Celle Araf suresinin 31. ayetinde İnnehu la yuhibbul musrifin. Şüphesiz ki Allah israf edenleri sevmir. Allah Teala'nın verdiği her nimeti o cümleden vaxtı da boşuna xərcləməyimiz de bir israftır. Resulullah sallallahu aleyhi ve sellem Efendimiz yaşadığımız her saniyenin hesap olacağını ve zamanın faydalı şekilde istifade etməyimizin vacibliyini bize belə xəbər verir. Bende kıyamet günü 5 şeyin hesabını vermedikçe Rabbinin huzurundan ayrılmayacaktır. Ömrünü harada sərf etmiş, dünyada hansı əməl sahibi olmuş, malını haradan kazanmış, malını haraya nelere xərcləmiş, gençliğini harada keçirmiş, bildiğine ne derecede əməl etmiştir.
Həmçinin başqa hədisdə Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurur. İki nemət var ki, insanların çoxluğu bunların qiymətini bilməyərək aldanmaqdadırlar. Onun birincisi sağlamlıqdır, ikincisi isə boş vaxtdır. Değerli müminler, beşer övladı daima vaxtın azlığından ömrünün kısalığına şikayet eder. Vaxtım yoktur bahanesiyle namaz kılmayan, qohum əqrabaları ziyaret etmeyen, Allah-u Teala'nın bize göndermiş olduğu mektubu yani Kur'an-ı Kerim'i okumayan, bu esasen sahip olduğumuz zamanı doğru değerlendirmememizden kaynaklanır. Dedikodulara, qeybətlere əsaslanan mənasız televizya programları, serialları, internetten düzgün faydalanmamaq və sayan kimi dövrümüzün zamanı öldüren silahlarıdır. Normadan artık yatan, vaxtını saatlarla internette, televizya qarşısında, çayxanalarda keçirən, ibadət vaxtlarını ötürənlər isə həyatını israf edənlərdir. Sabah olsun filan işimi görərəm deyənlər ömrünü badə vermişlər. Faydalı işləri təxirə salaraq sabah edərəm deməklə şeytanın vəsvəsəsinə uymuş olarsan. Çünkü zaman şeytanın en çok təsir dairəsində olan bir nemətidir. Ona göre attığımız addıma dikkat edək ve zamanımızın qiymətini bilək ve peşman olanlardan olmayalım. Əziz, değerli kardeşlerim, xütbəmi Allah Azze ve Celle'nin Fatır suresinin 37. ayetiyle bitiririm. Allah Azze ve Celle Fatır suresinin 37. ayetinde belə buyurur. Onlar, günahkarlar, orada cehennemde feryat koparıp yalvaracaklar. Ey Rabbimiz, bizi buradan çıxart ki, əvvəllər ettiğimiz əməlləri deyil, yaxşı əməllər edək. Onlara belə deyəcəyik. Məgər orada sizə öğüt nəsihət qəbul edəcək kimsənin öğüt nəsihət qəbul edə biləcəyi qədər ömür vermədikmi? Hələ sizə Allahın əzabı ilə qorxudan peyğəmbər də gəlmişdi. İndi dadın cəhənnəm əzabına. Zalimların imdadına çatan olmaz. Allah Azze ve Celle Rabbimizin bize verdiği bütün zamanımızı, günlerimizi, saatlerimizi, dəqiqələrimizi güzel bir şekilde hem ahiretimizi kazanmağımız için hem de Allah'ın bize bu dünyada halal verdiği nimetlerden güzel bir şekilde, səmərəli bir şekilde istifade etmek için Rabbim bizim vaxtlarımıza, hayatımıza bereket ihsan eylesin ve bizi israftan muhafaza eylesin. Allah Teala zaman sərmayemizi öz razılığı istiqamətində istifade etmeyi cümləmizə nəsib eylesin. Amin.